Salam gözəl izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun. Yəqin ki, hamınız ATV verilişində bu maşın şoya baxmısınız. Yəni biz də belə bir qərara gəldik ki, bu günləri öz kəndçilərimizlə, öz uşaqlarımızla kəndimizdə bir eşşək şou hazırlayaq. Yəni bu eşşək kəndçiyə, hamıya lazım olan şeydir. Ona görə də bizim bu iştirakçılar bu günlərim yığışıblar ki, bu eşşəyi udmaq. Başda Rafael müəllimdir, özünüz görürsünüz də, yəni Rafael Bərdəlidir. O birisi yəni Parayla hamımızın bana Allah'ın qardaşlarıdır. Salam ay Rafael. Salam qardaş, Allah köməyin olsun. Sağ ol. Eşək mənimdir, aparacağam. Uğurlu olsun qardaş, xeyirli olsun. Bəli. Onu SMS bildirəcək, aparasın. Mən aparacağam dedim eşəyi. Aparmayam. Mən aparayam. Görəcək indi. Aparıb iki təkər eləyərəm, mən aparayam. Baxacağıq indi. Mən Demişəm. bizi izləyən qardaşlarımızdan Moskvadan hamısından dəstək gözləyirəm.